Selam aziz izleyiciler. Türkiye'den daha devlik Trendyol'dan sipariş ettiğimiz 2 adet USB flash kart artık gelip çıktı. Qeyd edeyim ki, siparişin bizə çatdırılmasını 2 mərhələyə bölsək, yəni Türkiye'den Azərbaycana çatdırılma və paytaxtdan bölgəyə çatdırılma, onda birinci mərhələ daha uğurlu oldu. Yəni Türkiye'den Azərbaycana çatdırılması 5 gün çəksə də, bayramla əlaqədar olaraq paytaxtdan rayona, Gəlal məntəqəsinə gəlib çatması düz 10 gün çəkdi. Yerli mağazalarda kifayət qədər USB flash kart və digər yaddaş kartları olmasına baxmayaraq, nəyə görə məhz Türkiyədən sifariş etdik? Çünki Trendyolda kifayət qədər çeşid var, çeşid bolluğu və eləcə də hətta yol pul ödəməyimizə baxmayaraq, ümumi məbləğin buradakından daha sərfəli olmasıdır. Bəli, 32 GB və 64 GB-lıq USB flash yaddaş kartı. Videonu izlediğiniz için teşekkür ederim. Sualınız olsa videonun aşağısında rəy yerində qeyd edə bilərsiniz. Sağ olun, Allah amanında.